İnsan ömrü illərə, qərinələrə, bəzən də əsirlərə sığınaraq hekayəyə çevrilən güclü, güçsüz varlıq. Sevinci və kədəri ilə yaşadığı ömrü bir yük kimi çiyinlərində daşıyan zamanın qalibi də, məğlubu da insan. Kimi dərin zəkası, kimi gücü, kimi də duyğusu, ruhu ilə qəhrəmana çevrilir. Bütün hallarda isə zaman da, həyat da yalnız güclülərin qarşısında baş əyir. Onlara sonsuz bir dünyanın qapılarını açır. Elə bizim qəhrəmanımız kimi. O, öz nəğmələri ilə milyonların qəlbinə, ruhuna yol tapan, uzun və parlaq ömrünə sevgilər, sevinçlər sığdıran, ağrıları, acıları ruhunun dərinliyinə qərq edən, yaşadıqca yaradan, yaratdıqca yaşayan Ramiz Mirişlidir. Mənim ürəyimdən həmişə keçirdi ki, özüm haqqında bir mahnı yazam. Dostum Fikrət Qocadan xahiş elədim ki, Fikrət, mənə belə bir şiir ver. Mən mahnı yazmaq istəyirəm, Əlvida. Bir də mənim ömrüm. Fikrət o doğrudan da dedi, bilirsən, belə bir söz işlətdim ki, biz ikimiz də eyni yaşdayıq səndə. Mən istəyirəm ki, belə bir özümüz üçün də bir nəsə yazaq. Mənim ömrüm ağlar şamdır, alışdı taleyimdən, mən küsmüşdüm. Sən bu dünyaya deyir, öz dərdimi danışdım, güldü dünya ağladı mı bilmədim. Ömrü nəğmələrlə, sətirlərlə, notlarla başdan başa duyğularla yoğrulan əvəzsiz, böyük bəstəkar. Dövrümüzün sonuncu dahilərindən biri. Ömrünün qısa anlamı yalnız gözəlliklərlə dolu olan bir insan. İnsan elə belə deyir ki, elə desin ki, mən həyatda mən xoşbaxtım. Xoşbaxt insan yox. Mən bilmirəm, xoşbaxt insan var. Xoşbaxt nə deməkdir? İnsan o hərdən məsələn bir də görsən çox sevincək ola bilər. İnsan mənə elə gəlir ki, həmişə düşünür. Həyatı sevirsənsə, zamanı boşa harcama deyirlər. Çünki həyat zamanın iplərindən toxunur. Hər ilməsi bir duyğu ilə hörülən həyatımız ömrünü boş yaşamayanlar üçün unudulmaz olur. Bilirsiniz, həyat belədir ki, həməşə eynişli yoxuşlu olur da. Ona görə mən deyərdim, mənim uşaqlıq dövrüm müharibə ilinə çıxıb, İkinci Dünya müharibəsi. Atam müharibəyə getdi, 44-cü ildə yaralanmışdı, gəldi, sonra vəfat elədi. Anam müəllimə işləyirdi, Adilə xanım. O bizi böyütdü, üç övladı vardı. Müharibəli idi, hamı üçün çətin idi. O cümlədən də bizim ailə üçün də çətin idi. Yəni, bilirsiniz, Naxçıvanda bəzən 30 dərəcə soyuq olardı, qış ayı keçərdi.
Yani bizim öyle bir isti paltarımız yoktu. Ama inanırsa biz hamımız ders bırakmazdık. Hamımız derse giderdik. Bir de Naxçıvanda bir nömrəli məktəb vardı, orta məktəb. O bizə də çox yaxın idi. Bir də müəllimlər o qədər qayğı göstərirdi ki tələbələrə. Hamı istəyirdi getsin nəsə öyrənsin müəllimlər. Xoşbaxtam ki o illəri mən görmüşəm. Azərbaycanda çox böyük bəstəkarlarımız olub. Üzeyir bəy, Qara Qarayev, Cövdət Haciyev, Fikrət Əmirov. Onlar bizə dərs deyiblər. Biz onlardan öyrənmişik. Mənim Naxçıvanda bəstəkarlar itaqın sədri seçdilər. Dedim, soyuq mənim bir xahişim var sizdən. Dedim, nədir xahiş? Dedim, bilirsiniz, Naxçıvanda musiqi texnikumu yoxdur. Bu Naxçıvanda da çətin olur. O yüzden musiqiçilər çoxdur, musiqi məktəbini qutaranlar. Dedim, mən... Ulu öndərimizdə dedi deyər. O vaxtları deməli Mərkəzi Komitənin Heydər Əliyev cənabları birinci katibi idi. Və elə bir ay keçmədi, qərar çıxdı ki, orada musiqi texnikum olsun. Sonra mənim ağlımdan keçdi ki, bir orada filarmoni deyər. Gəldim Maestro Niyazin yana. Dedi, gəl görüm nədir, gəlin nəsə ürəyindən keçib. Deyirəm, bəli. Deyirəm ki, Naxçıvanda bir dənə mahnı və rəqs ansamblı var. Cəmi cümlətanı 22-23 nəfərdir. Bəlkə orada bir filarmoniya eləyək. Qoy, belə də savabdır, qoy, orada biz kişi çoxdur işləsinlər. Dedi, onda mənim də xahişim var. Nə desə xahişim, mən hazırım. Dedi, sən də burada bədii rəhbər işləyəsən. Dedim, işləyərim. Doğunda Niyazim, maestro Niyazi xahiş elədi cənab müəllimlərimizdən. O da filarmoniyada elədilər. Çox böyük ştatına. Mən öz arzuma çatdım. Orada demək olar ki, bütün musiqiyə aid, musiqi üçün bütün profesional həm institut var, həm də texnikum var, filarmoniya da var, bəstəkarlar itfaqı da var. Ramiz Mirişlinin dünyanı dolaşan nəğmələri hər könüldə bir iz, bir xatirə yaşadır. Bu nəğmələr səsləndikcə insan bütün həyatını görür, duyur. Ya heyif, ya da nə yaxşı ki deyir. Ramiz Mirişli tək mənim yox. Böyük bir kütlənin formalaşmasında, musiqi zövqünün formalaşmasında, musiqinin nə olduğunu bilməsində Ramiz Mirişlinin böyük rolü var. Məsəl üçün, mən sizə deyim ki, mənim neçə yaşında onunla tanışdığım heç bilmirəm. Çünki onun ilk mahnılarından Zeynəb Xanlarovanın ifasında bir kəlmə sözün dəydi xətrimə, ay qəlbi kövrək nə dedim sənə? Bir kəlmə sözün dəydi xətrimə, ay qəlbi kövrək nə dedim? Acılıqdan bu mahnıları məsəl üçün oxuya-oxuya böyümüşük. Sonra yandım, elə yandım. Sonra arazaxır şirin, şirin dili, şirin əzi şirin. Sonra çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Tərzdə yazıb ki, mahnı oxunanda birinci onun ifası gəlir, dayanır insanın gözünün qarşısında. Şövkət Ələkbərovadan eşitmişdim, Flora xanımla mən eşitmişdim, çiçəklər açmaz. Yəni, Ramiz Mirişlinin elə musiqisi olmuyor ki, o bizim həyatımızda öz rolünü oynamasın. Nə qədər bir insan dahi olmalıdır, bir bəstəkar dahi olmalıdır ki, 7-dən 70-ə
bütün insanların zövqünü oxşaya bilsin, onların diqqətini cəlb edə bilsin, onların musiqi zövqünə diktə edə bilsin. Bax, Ramiz Mirişli mənim üçün belə bir dahilərdəndir və nə qədər xoşdur ki, biz onun dövründə yaşayırıq. ...62-ci ildə ilk dəfə mən bir mahnı yazdım, o vaxtlar rəhmətli İslam Səfərli mənə bir şeir verdi, Dalğalar. Və mən o mahnını yazdım, dedim, fikirləşdim elə bunu Şövkət xanıma verim. Və mən deyərdim ki, o mahnı mənə çox uğurlar gətirdi, yəni mahnı tez yayıldı. Bir də ki, Şövkət xanım çox böyük müğənni idi, onun ifası həmişə xalq tərəfindən sevilirdi. Sözsüz haliyle de çok etkiledi aslına bakarsanız. Çünkü öyle bir beste ki bütün sözleri size hissettiriyor. Duyguyu olduğu gibi size geçiriyor. Uzaklardan bir ses duyulur. Haliç'ten, Marmara'dan, Ayasofya'dan, Kız Kulesi'nden. Bütün İstanbul'u bürüyen hezin bir nəğmənin sedaları. Dalğaları, bulutları, göy dənizi, bütün İstanbul'u ağuşuna alıp bir könül sındıranın yanıqlı sesi. Burada duyulur İstanbul'un həzin nəfəsi, bir de Ramiz Mirişlinin ölməz nəğmələri. İstanbul mənim üçün bir muzeydir. Burada Azərbaycan musiqisi çox səslənir. Eləcə də Türk musiqisi Azərbaycanda çox səslənir. Mən elə gəlir ki, Türk müğənniləri mənim mahnılarımı çox sevirlər. Yəni, onlara çox yaxındır bu. Həm melodik cəhətdən, həm harmonik cəhətdən çox yaxındır. Ona görə də bir 15-ə yaxın Türk müğənnisi mənim mahnılarımı ifa edirlər. Hər gülşənə vardım, çiçəklər güldü. Ozanlara aşıklar selama geldi, selama geldi. Her bezme uğradım, meyler töküldü, kadehler öpüşüp burama geldi. Her bezme uğradım, meyler töküldü, kadehler öpüşüp burama geldi.
Azerbaycan ve Türkiye yıllarca iç içe aynı kültürden beslenip büyüyen bir millet olduğu için eserlerin anonim mi olup olmadığı çok fazla araştırılmamış ve meslek birliklerinde bu anonim olarak geçmiş. Ramiz Bey'in eserlerine baktığımızda Türkiye'de oldukça popüler olan Dalgalar, İlhame Geldim, Mahmur Bakıştı ve bunun yanı sıra Sibel Can'ın okumuş olduğu Kabahatin Büyüktür isimli eserler Türkiye'de oldukça popüler olmuştu. İlk çıktığında ciddi ses getirmişti. Arkadaşlar, Ramiz Meriçli hocamız Bakü'nün, Azerbaycan'ın en ünlü bestecilerinden. Kendisi devlet sanatçısı ve aynı zamanda profesör. Bugün dersimizde bizlerle beraber olacak. Ben geldim sizin üniversitete, beğendim üniversitenizi. Burada hem tar, kemança, ney, bütün halk aletleri, halk çalgı aletleri burada var. Ve ben size uğurlar arzulayacağım işinizde. Size de teşekkür ederim ki bizi davet ettiniz. Çok teşekkür ederim hocam. Bizler için gerçekten sizin burada olmanız bir şeref ve onur. Sizleri burada ağırlamaktan gerçekten büyük onur duyuyoruz. Çok teşekkür ediyoruz. Çok sağ olun. Azerbaycan müziğiyle Türk müziği birbirine çok bağlıdır. Ve bu günleri ben doğrudan da bu Şaban oğlan Süleyman Ələsgərovun bir əsərini çalırdım. Türk musikçiləri Azərbaycan musikçisini də çox sevir çalırlar. Eləcə də Azərbaycan musikçiləri Türk musikçisini sevir çalırlar. Çünki bizim muğamımız eyni muğamdır mı? Ona görə biz hamımız o xəzinədən istifadə edirik. Musiqisi təkcə insanları yox, dağı da, daşı da sevindirən, ruhlandıran bir musiqidir. Ramiz müəllimin yaradıcılığı təkcə mahnı ilə, xalq musiqisi ilə bağlı ənənələrlə məhdudlaşmır. O həm də bizim gözəl simfonik janrda əsərlər yazan bir bəstəkarımızdır. Zəngindir onun yaradıcılığı. O bir çox janrlarda əsərlər yazıb və Azərbaycan musiqisində iz buraxıb. Ramiz müəllimin 5 operettası var. Bu da kiçik bir şeydir. Operetta janrı da çətin məsələdir. Yəni, mənasız gülüş olan əsərlərdən deyil. Ben Ramiz'in simfonik poemasını, kantatalarını, simfoniyasını, tar ve simfonik orkestr için yazılan eserleri ifa etmişim bizim Hüzeyir Hacı Beyli adına Azerbaycan Devlet Simfonik Orkestri. Ramiz'in tar konserti bu janrda yer alan en güzel eserlerinden biridir. O bu eserde birçok yeniliklere malik olur.
xəlqilik çox güclüdür Ramiz müəllimin yaradıcılığında. O xalqa bağlılıq. Əlbəttə bu həm bir sənətkar kimi onun özünün xalqa məhəbbətindən, Azərbaycanlı olmağından irəli gəlir. İkincisə, nöqtəyə nəzərdən isə mənə elə gəlir ki, xalq musiqisini gözəl bildiyi üçün, muğam sənətini yaxşı bildiyi üçün onlardan çox məharətlə öz konsertlərində, əsərlərində Ramiz müəllim təbii ki, istifadə edir. Ramiz Meyşlinin ən populyar olan mahnı janrında bilirsiniz ki, onun nə qədər böyük uğurları var. Şövkət Ələkbərovadan başlamış, bugünkü gənclərə qədər Ramiz Meyşlinin mahnılarını böyük məhəbbətlə sevə-sevə oxuyurlar. Nə üçün sevə-sevə oxuyurlar? Çünki buna tələbat var. Çünki bunu insanlar dinləyir və sevə-sevə dinləyir insanlar. Yandım elə yandım. Büdrəmədi ki bu həyatda, kim çəkmədi ki bu qoca dünyanın əzabını, qəhərini, kimin ayağı daşdan daşa dəymədi ki, enişli yoxuşlu yollarında kimlər yıxılmadı ki, hamı bu əzabdan bir pay aldı qismətinə. Ancaq güclülər usanmadı, addımladıqca addımladılar bir gün qalib gəlmək arzusu və inamı ilə. Mən öz sənətimi sevirəm. Görürüm ki, mənə sevgi var. Sonra mənim övladlarım hamısı, mən belə deyək ki, ürəyimcədir. Sonra tələbələrimlə mən çox belə deyək ki, həmişə gedirəm, dərs deyirəm. Tələbələrim yaxşı professional səviyyədə ifa eləyəndə əsərləri, mən o mənə çox təsir edir ki, mən nəsə eləmişəm. Bilirsiniz, insan o vaxtları özündən razı olur ki, deyir ki, həm mən nəsə eləyirəm. Yəni, musiqi də yazıram, dərs də deyirəm. Siz bu yeni, möhtəşəm təhsil ocağında gərək yaxşı dərs alasınız, yaxşı oxuyasınız ki, gələcəkdə Azərbaycan musiqisindən, eləcə də Azərbaycan bəstəkarlarının yaradıcılığından kitablar yazasınız, dissertasiyalar yazasınız və ona görə mən elə gəlir ki, siz çalışmalısınız yaxşı. Möhtərəm Prezidentimiz İlham Əliyev cənabları, siz gənclərə həmişə böyük qayğı göstərir, gələcəyimizin uğurlarını sizinlə bağlayır. Bizim dərsimiz əsas olaraq Azərbaycan Xalq Çalğı Alətləri Orkestrin tarixindən, orkestrdə olan alətlərin diapazonlarını, onların orkestrdə rolundan danışacağım və siz Azərbaycan Xalq Çalğı Alətləri Orkestrinə aranjman edəsiniz. Ömür qara rəngi olan göy quşağına bənzəyir. Bütün rənglər çalarlar içində əlbət solğun bir rəng var. Hər ömrün gözəl hekayəsi nədənsə bu solğun rənglə rənglənir. Qəmli notlarda köklənir.
Ramiz müəllimin son bəstələdiyi mənim oxuduğum mahnı. Birinci mən o mahnıya qulaşanda belə Ramiz müəllimə belə baxdım. Öz-özümə fikirləşdim, mən bunu necə oxuyacağam? Sonra fikirləşdim ki, Ramiz müəllim bunu bəstələyibsə, mən də əlbəttə bunu ifa etməliyəm, oxumalıyam. Çünki bu Ramiz mirişidir. O həm mürəkkəbdir, həm çox sadədir. Həm düşündürəndir, həm sevindirəndir. Həm Ramiz müəllimin mahnılarında bir əsər olduğu kimi elə bir teatrallaşmış bir səhnə insanın gözünün qabağına gəlir. Mahnıya qulaq asanda insan gözünün qarşısına mütləq və mütləq hekayə gəlir. Bir hekayə gəlir. İnanırsan, sən o sözlərə inanırsan, musiqiyə inanırsan. Elə yazıb ki, Ramiz müəllim, müğənni oxuyanda artıq ora heç bir şey eləmək lazım deyil. Bütün xırdalıqlar, melizmalar, hissiyat. Elə bil ki, mahnını bəstələyəndə onun üzərindən Ramiz müəllim bir belə bir ofsunlayır mahnını. Ümidim bir oldu, şüphelerim bir. Sevda dolu bağrım söküldü çin çin. Ümidim bir oldu, şüphelerim bir. Gitgide ot tutan, dil bilmez aşkım. Qarlı zirvəsindən inə bilmədim. Musiqi elə bir şeydir ki, biz hər şeyi görürük, toxuna bilirik, qoxlaya bilirik, dadını bilirik. Amma musiqini biz görmürük, toxuna bilmirik. Amma o bizə necə toxunur, o bizi necə yaşadır və o bizi necə həyata bəzən qaytarır. İnsan öz həyatı, öz qisməti ilə bəzən barışır, bəzən də yox. Bəzən hesablaşa bilir etdikləri ilə, bəzən də özünə məxlubdur bu hesablaşmada. Son nəticədə özünü tanıyan insan ya peşman olur, ya da qürur duyur həyatı ilə. Sizcə həyatda ata missiyasını siz layiqli şəkildə yerinə yetirmişsiniz? Mən elə gerçək yetirmişim. Bilirsiniz, ata nə istəyir? Ata istəyir ki, övladları yaxşı tərbiyə görsünlər, ailə məktəbi bitirsinlər, ailələri olsun, xoşbəxt olsunlar. Üç oğlum var, oğlanlarımdan ikisi profesional bəstəkardır. Mənim bir oğlum professordur, bir oğlum dosentdir. Yəni, mən elə gəlir ki, mən ata kimi mən fəxr edirəm övladlarımla ki, onlar hamısı nəsə eləyirlər. Həm əsərlər yazırlar, həm də tələbələrə dərs deyirlər, onlara elm öyrədirlər, bəstəkarlıq öyrədirlər. Duyğusu,
sevgisi sərhədsiz olan Ramiz Mirişli əsərləri duyan, hiss edən insanı valeh edir. Kim laqeyd qala bilər ki bu nəğmələrə? Ürək əlbət ofsunlanar bu sədalardan. Çünki nəğmələrdən böyük bəstəkarın istirabları və sevinci boylanır. Ramiz Mirişli ürəyinin kövrək pıçıltıları duyulur. Könül sındırmışam, o mahnı da mənə çox uğur gətirdi. Mən yadımdadır, onu Şövkət xanım həmişə bütün konsertlərində oxuyardı. Sonra bir vaxt mən eşitdim ki, onu Türkiyədə də bir müğənni ifa eləyib, Nəşə Qaraböcək. Əsər belə şeydir ki, burada zaman heç bir şey dəyişə bilməz. O hamısı bəstəkarın, şairin, belə deyək, rəssamın öz yaradıcılığıdır. Ola bilsin ki, bir mahnım əgər tutam ki, adım yazılmıyıb üstündə, onu çalanda deyəcəklər ki, bir Ramiz Mirişlinin mahnısıdır. Sən nə qədər həyatda sevirsənsə, bir o qədər də haradasa yalqız qalırsan. Hərdən düşünürsən. Mən tez-tez düşünərəm. Hərdən fikirləşirəm ki, görəsən, mən istədiyimə nail olmuşam, yoxsa yox. Görəm ki, yox, olmamışam. Hər bir insanın həyatı divarları aynı olan dəhlizə bənzəyir. Hara boylansan, necə boylansan, yenə də özünü və öz səhvlərini görürsən. Mən təşnə torpağam, o sərin sudur. Xilqətin ən üstü.
bəzən güçsüz, bəzən xoşbəxt oluruq. Sevincdən də, kədərdən də uzanan əllərimizin bir ünvanı var. İlahim, bizi heç vaxt tənha buraxmayan İlahim. İnsan ürəyini başdan başa bürüyən əbədi sevgi son nəfəsimizə qədər bizimlədir. Bizi Allah, səni az duyduq üzü, azdıq yolu, eyvah. Böyük seyitlər ailəsindən olduğum üçün məni həmişə ilahi mahnılar düşündürüb və mən də demək olar ki, bir silsilə ilahi haqqında əsərlər yazmışam. Özüm onları dinlədikdən sonra görmüşəm, doğrudan da bunlar çox gözəl səslənir. Ya Rəbbim, ya Rəbbim, sevdim ki, yarattın bizi, hökmün həyatı sevirik, yaşadıqca yaşamaq, yaratdıqca alqışlanmaq istəyirik. Ancaq həyatdan bezdiyimiz məqamlar da az olmur. Lakin heç vaxt həyata əlvida demək istəmirik. Son məqamda onun əllərindən bərk-bərk yapışaraq yenə də yaşamaq istəyirik. Yaşamışam, bütün dünyanın bir çox ölkələrində olmuşam, əsərlərim xarici ölkələrdə də ifa olunur. Burada da sevinirəm. Amma həyatı da bir də görsən, insan haradasa bir də görsən, nəsə düşürür. Həndən düşünürəm ki, nəyi mən eləməmişəm? Nəyi eləməmişəm? Sonra fikirləşirəm ki, yox, mən həmişə insanlara qarşı qayğı keş olmuşam. Ailəmə qayğı keş olmuşam. Ola bilər, mən indi özüm onu bilmirəm. Mən haradasa, məsələn, belə deyək, səhv eləmişəm. Bir ərmağandır uca yaradandan, ilahidən bütün yaratdıqlarına. Ömür həm də bir sınaq meydanıdır güclülər üçün. Ömür nəhayətində insanın həyat adlı qalasının təməl daşıdır. İşıq verdi. Naxçıvan şəhərinin gözəl bir cuşasıdır. İkinci də Naxçıvanlar bilir, bu yerdə böyük bir seyitlər ailəsi yaşamışdır. Mir Cəfər Seyidov mənim müəllimim olubdur.
Agil Seydov onun qardaşı müəllimlik edibdir. Mirhəsən Seydov Naxçıvan teatrının aktyoru olubdur. Mən bunları Seydov dedim. Çünki onlar Seyd idilər. Amma əslində Mircəfər Mirişli idi. Agil Mirişli. Mirhəsən Mirişli o ailədən indi Azərbaycanın böyük bir bəstəkarı Ramiz Mirişli. Mən o illərdə bax burada onların evlərini görmüşdüm. Özü doğma, sözü əziz, özü doğma, sözü əziz. Göylər işıq, göylər işıq, səma təmiz. Oldu nuru tarihimiz, oldu nuru tarihimiz. Məşəl kimi, məşəl kimi, yanan ürək, yanan. Hər insan həyatı Tanrı əli ilə yazılmış bir əsərdir. Bu əsərin qəhrəmanları isə dövrümüzün dühaları, əsrimizin dahiləridir. Bizi işıqlı sabahlara qovuşduran, zamana meydan oxuyan dahi liderlərdir. Ömrü xalqının ömrü qədər olan, əbədi yaşar, ölməz dahilər. Zirvələrə ucalan imzaları ilə xalqı, milləti xoşbəxt sabahlara çatdıran belə liderlərin qarşısında insan da baş əyir, zaman da. Çünki bu dahilər bir əsrdə bir dəfə dünyaya gəlir. İllər gəlir, parlaq parlaq çiçəkləyir. Sabahlara yol açacak meşel kimi, meşel kimi yanar. Göylər işıq, göylər işıq, səma təmiz. Oldu nurlu taleyimiz, oldu nurlu taleyimiz. Məşəl kimi, məşəl kimi, yanan ürək, yanan. Qaranlıqlar ardından doğan günəş kimi parlaq bir ömür. Elə bir ömür ki, sətirlərdən notlara, notlardan səslərə, səslərdən alqışlara boylandı daima. Kədəri də gördü, sevinci də, göz yaşlarını da datdı, uğurları da. Bir ömür ki, hər günü xatirələrlə dolu bir təqvim, hər ili nəğmələrlə süzülən bir xatirə oldu. Ramiz Mirişlinin sevinclə, sevgi ilə dolu ömür hekayəsi. Gəh dalğalar kimi çağlayan, gəh da lal dinməzdi ömrü. Bir könülü min dəfə sınsa da ruhdan düşmədi. Sabaha inamını itirmədi əsla. Həyatın ağrılarına qovrulub yansa da nəğmələrini unutmadı.
unudulmaz edə bildi. Öz adını dövrümüzün, zamanımızın dahiləri cərgəsinə yazdırdı. Böyük bəstəkar Ramiz Mirişli. Sevenler geceden ışık.